Rusiyada prezident seçkiləri artıq sona çatıb. 8:00-dan açılan seçki məntəqələri 20:00-da qapanıb və səsvermə bitmiş hesab olunub. Rusiyada prezidentliyə bütün namizədlər, o cümlədən hazır ki, prezident Vladimir Putin də səsvermədə iştirak edib. Dövlət başçısı Moskvanın Lenin prospektində Rusiya Elmlər Akademiyasının binasında yerləşən 2151 saylı seçki məntəqəsində səsvermə hüququndan istifadə edib. Rusiyada seçicilər ümumilikdə 97 mindən çox seçki məntəqəsində səs vermə hüququndan istifadə ediblər. Onlardan 400-dən çoxu xaricdə fəaliyyət göstərib. Səs vermə prosesi hətta kosmosda da aparılıb. 109 ölkədən 1500-ədək xarici müşahidəçi səs vermə prosesini izləyib. Qeyd edək ki, Rusiyada növbəti 6 il üçün prezident postu uğrunda hazır ki, prezident Vladimir Putinlə yanaşı daha 7 namizəd. Kommunist partiyasının namizədi Pavel Grudinin, Liberal-Demokrat partiyasından olan namizəd Vladimir Jirinovski, Rusiya Ümumxalq İttifaqı partiyasının namizədi Sergey Baburin, Vətəndaş Təşəbbüsü partiyasının namizədi tanınmış telejurnalist Kseniya Sapçak, Rusiya Kommunistləri partiyasının namizədi Maksim Surakin, Prezident Ombudsmanı Boris Titov və Yablıka partiyasının qurucusu Grigori Yavlinski mübarizə aparıblar. Birinci turda qələbə üçün səs vermədə iştirak edən seçicilərin 50%-dən çoxunun səsini qazanmaq lazımdır. Əgər heç bir namizəd səslərin yarısından çoxunu toplaya bilməsə, birinci və ikinci yeri tutmuş namizədlər arasında ikinci tur təyin ediləcək. İkinci turda daha çox səs toplamış namizəd qalib elan olunacaq. Bu arada Rusiya Mərkəzi Seçki Komissiyasının saytı hacker hücumuna məruz qalıb. Bunu Rusiya Mərkəzi Seçki Komissiyasının sədri Ella Panfilova bildirib. MSK sədri hacker hücumlarının hansı ölkədən gəldiyini açıqlamayıb. Stat, məsələni daha da dərinləşdirmək istəmirəm, hansı ölkədən gəldiyini də deməyəcəm. Bunun öhdəsindən gələcəyik. Statın sonu. Hacker hücumunun mənbəyinin 15 ölkədən olduğu da bildirilib. Birləşmiş Ştatlarda keçirilən Rusiya prezident seçkilərində təxribat törədilib. Rusiyanın ABŞ-dakı səfiri Anatoli Antonov bildirib ki, seçkinin keçiriləcəyi bina zibillənib. Seçkinin keçiriləcəyi bəzi məntəqələrin sahibləri isə onları kirayəyə verməkdən son anda imtina ediblər. Bu arada Rusiya müxalifətinin lideri Aleksey Navalny prezident seçkilərini boykot etməyə çağırıb.